Əslində yaranma tarixi faciəyə dayanan, əsasında qadının haqqını tələb etməsi duran 8 mart bugün qadınlara hədiyə almaq bayramına çevrilib. Və 8 martın əsas tarixi nəyə əsaslanır? 19-cu əsrin ortalarına nəzər salsaq, həmin dövrdə qadınlar kişilərdən fərqli olaraq 16 saat işləyir, bunun müqabilində isə qəpik quruş alırdılar. 1857-ci il martın 8-i Birləşmiş Ştatların New York şəhərində tikiş və ayaqqabı fabrikinin qadın işçiləri nümayişə çıxırlar. Onlar 10 saatlik iş günü, işıqlı və rahat iş yeri, kişilərlə eyni maaş tələb edirlər. Ancaq polis nümayişi dağıtmaq üçün işçilərə hücum edir və fabrikin qapılarını bağlayır. Fabrikdə başlayan yanğın nəticəsində 129 işçi yanaraq həyatını itirir. Beləliklə, qadınların haqqı uğrunda apardığı mübarizəyə qanla yekun vurulur. Bu hadisədən 53 il sonra Danimarkanın Kopenhagen şəhərində keçirilən 2-ci Beynəlxalq Sosializm Konferansında Almanya Sosial Demokrat Partiyasının liderlərindən olan Clara Setkin tekstil fabrikində yanan qadın işçilərin xatirəsinə 8 martın Dünya Qadınlar Günü olaraq qeyd olunmasını təklif edir və təklif qəbul edilir. Maraqlı məqamlardan biri budur ki, yəhudi olan Clara Setkinin təklif etdiyi 8 mart günü 1910-cu ildə yəhudilərin Purim bayramı ilə üst-üstə düşür. Bu bayram yəhudilərdə qadın ağlını, eyni zamanda bu millətin özünü müdafiə haqlarını simvolizə edir. Amma Qadınlar Günü ilk dəfə Avstriya, Danimarka, Almanya və İsveçrədə 1911-ci il martın 19-unda qeyd edilir. O zaman milyondan artıq kişi və qadın nümayişlərdə iştirak edir. Azərbaycanda isə 8 mart ilk dəfə 1917-ci ildə qeyd edilib. 1977-ci ildə Beynəlxalq Millətlər Təşkilatının ümumi qurultayında 8 mart Qadın Hüquqları və Beynəlxalq Sülh Günü olaraq rəsmiləşir. Tarixinə nəzər yetirdikdə qadının haqqı uğrunda apardığı mübarizənin bugün bir çoxları üçün sadəcə hədiyyə oyununa çevrildiyini görmək insanda təəssüf hissi doğurur. Qadın və kişi ayrımı etmədən, haqsızlığa susmayaraq həqiqəti söylədiyiniz hər an insanlığınızın ən gözəl nümayiş şəklidir. Elə isə bunu niyə müəyyən günlərlə qısıtlama gərəyi duyuruq? Unutmayın ki, həqiqəti söyləməyin cinsi də, günü də olmur.